Ay salam arkadaş. Neden sümüler hazırdı? Allah. Nanka şey. Bunun en yekes hasta da onu bir. Bu promoy sağlamlık be. Biz indi hal-hazırda may balımızız. May balı ne demektir? Yazda açılan gül çiçəklərin balı. Bu ağlarımızın əsas hissəsi dağlardadır. Bir hissəsi yardımlı dağlarındadır, bir hissəsi lirik dağlarındadır, bir hissəsi də bizim rayonumuzun yaylağındadır. Tam yetişmiş baldır da bu. Əgər bal suvağını çəkibsə, ən yüksək diyastaza verən baldır. Bidona boşaldırlar, süzüləndən sonra baxın, içində şan, pətək, hər şey var. Bir tane kap gel, tam orada. Süpürgeni yapıp bunu yiyorsun. Yok at.
Sənin yanında olan bəsdə oldu. Səs bağlayandan sonra bu əmir sizə bunu yapışmalı. Gel doğru. Əmir hoppanar. Orada bu ağacın üstüne sökürür. Orada sökür mü? Yok, şimdi yoktu. Bunlar zehra yok. Vay, külək bütün kağız deməyib ki, klyonka deyib, hamısını gətirib yığıb buraları. Zibilliyə dönüb buralar.
Seni ki adamından korkurdu ya, başlıyor. Sen ki özü korkutmasın, o da. Balası yoktu mu? Yok. Geçedi. Çıbıraşka değil mi? Hele kıhtırmamışım Esami, kıhtırandı böyle geçenge olur. Heyvanım gönü gündüdü. Dertli balam dertli de, güzel balam da. A balasını getirmem kucağıma ki, Aytaz'ın ki. Yoksa. Öldürüyorsun ki beni getir.
Üstün toz oldu. Ha, orada imiş şey. Halan imiş ya da elimde. Ha, bilmedi. Ha. Çibroşka. Ne günü şey. Ha. Ha. Sen ne? Ama bayırsın öyle. Bağlıyorsan elinde bir axıramı heyti qumdu məndə də bu da nəmdir axı qorxuram soyuq ola ki ot qiymətinə görə də o da bax bu soyuq olacaq bu
Dostlar yorgun gelmişik. Bugün biraz çok işledik.
Ənənəvi sözü. Oh, belədir. Bunu da özəm deyir. Dəhri yaxşı deyir. Ama belli isim o. Belli tas da. Sağım. Ama kaşığı çok tatlı. Çok təəssüflər olsun ki, onlar şoxlar sevmirlər. Onun yerdə süpürdə yoxdurlar. Bütün izləyicilərimiz bizim üçün çox dəyərlidirlər. Hamısının rəylərini cavab verə bilməsək də oxuyuruq. Biz xaricdə yaşayan bir izləyicimiz Allah şifa versin, bizə yazmışdı ki, qazaya düşmüşəm. Avtomobilin şəklini də bizə göndərmişdi, WhatsApp vasitəsilə, özü də xəstəxanada yatır. Buradan adi adıma çıxsa belə, həmən izləyicimizə Allahdan şifa diləyirəm. İndi kompüterdə baxanda, videoda ekranda adını yazacağım. Allah bütün izləyicilərimizin canını sağ eləsin. Nə yaxşı ki, varsınız, bizi izləyirsiniz. Biz də sizin sayənizdə bu kanalı yaşadıq. Allah hamınıza kömək olsun dostum. Həmişə mənim yanımdasınız. Allah da sizin yanınızda olsun həmişə. Başınızın üstündə olsun.